Fəxri. Sən də gələr. Sizi mən ümumiyyətlə elə hər ikinizdə şov aləminə aid etmirəm. Yox. Hə. Çünki şov aləmi yəni başqa bir şeydir. Şov adı üstündədir. Yəni sizdən şov göstərmək deməkdir. Biz də bacardığımızı göstəririk. Əgər bu cəmiyyətdəsənsə, o demək bəzən ifaçılar var, deyirsən ki, siz şov biznesə qatılırsınız, deyir, yox, mən qatılmıram. Əgər siz göstərirsinizsə, siz məsələn, aparıcı təqdim edir, ifaçı təqdim edir, şov göstərtmək, nə deməkdir, yəni bəy aparıcı, showman, yəni göstərən bir bəy. Bəli, biz də showwoman. İstər-istəməz, yəni ki, göstərməmək yoxdur da, yəni ki, təbii ki, hamımız şovdayıq, şov biznesdəyik. Yəni, biz bu cəmiyyədən çalışırıq, bu cəmiyyədə görürük. Yaxşı, bax, Fəxri öz ampluasında, yəni nəyə qadir olduğunu təbii ki, özün daha gözəl bilirsən. Təbii. Öz sistemində, öz xəttində kimi özünə rəqib kimi görə bilərsən? Yox, rəqib deməzdim, çünki yoxdur, yəni həmkar, yaxşı, rəqib, yəni hamımız bir-birimizə rəqibdir. Orada eləşən bu dəqiq musiqiçilər də içlərində bir-birlərinə rəqibdirlər. Onlar həmkardırlar, bir-birlərindən sual cavab ifa edirlər. Yaxşı, həmkar, yaxşı rəqib olmalıdır, amma sözün yaxşı mənası. Mən üstün görürəm axı kimisə özümdən, onu özümə. Üstün yox, üstün yox. Rəqib görmürəm, yəni görə bilmirəm, özür istəyirəm. Məsələn, Fəxri bugün hansısa bir məclisə gedə bilmirsə, Fəxrini əvəz etmək üçün kimi çağırırlar? Gedə bilmirsə, yox, nə mənada gedə bilmir məsələn? Ola bilər ki, Fəxrinin maşallah olsun, bu ay o qədər işi var ki, üst-üstə düşmür də tarif olaraq. Onda, belə deyir ki, bu olmasa başqası, onu bilmirəm kimi çağırırlar, onu toy sahibləri bilər. Fəxri, sən belə şeyləri öyrənməlisən. Yox, niyə ki? İlk gündə biz studiyada sizdən görüşəndə dedim ki, elə biciliklər var ki, onları bilmək lazımdır. Məsələn, Elşad müəllim olur, Rəvan həm də yaxşı bir insandır, yaxşı bir dostdur, yaxşı bir ifaçıdır. Rəvan çox bilir. Məsələn, mən Rəvana rəqib kimi niyə baxa bilərəm? O, mənim sevdiyim bir qardaşdır. Onun, məsələn, atdığı bir addıma mən ancaq ürəkdən sevinirəm ki, nə gözəl bir iş görür. Amma mən deyim, düşmərçiliyəcəm. Bax, Fəxri bugün toyu var. Filan tarixdə toyu var, o tarixdə bir dənə də toyu... Kimi rəva bilərdin öz yerimə, belə deyil. Yəni, hər halda, hər halda o toya bizim pop səhnəsində olan kimlərsə gəyir. Yəni, Zamiq Hüseynovu... Toy ifasısı gedəcək də, toy ifasısı, tədbir ifasısı, canlıyı oxumağı bacaran adam gedəcək. Kim də məsələn? Valla, o qədər ifasılar var, Azərbaycanda ifasından çox heç nə yoxdur. Hansı birin deyim sizə mən, o qədər ifası var. Yəni, öz tərzində. Öz tərzində, məsələn, dedim də, Rəvan mənim çox gözəl ifasıdır, Rəvan qardaşımız. Gözəl ifasıdır, gözəl ansamblı var. Mənim yerimə getməz, 5 manat artıq verərlər, gedər Mən bilirdim, mən sözü, qalasın, publikalarımız da eynidir, ifalarımız da elə. Aparıcı kimi dəvət edirlər, mənim həmin gün tədbirim var, mən zəng vururam öz aparıcı dostlarıma, məsəl üçün. Deyirəm, həmin gün işin yoxdur. O, sağlam rəqabət deyir sizə. Bəli. Bu, bəzi insanlarda olmadığı üçün onun cavabını vermədim. Bax, gördünüz, məsələn, sıradan bir söz, fikir bildirdim ki, Rəvanın gözəl ansamblı var, gözəl ifaçıdır, gözəl də qardaşdır, gözəl də Sözbazı, sözbazı, saldım bu Rəvanı. Sözbazıq elə düşə burada. Mən nə mənada dedin? Oxuyacaqsın. Mən qulaqasın, bir dəqiqə danışıram, axı mən. Şunu məndə olsun. Sizdədir. Sən dedin, sən xətürə dəyir deyəsən. Xətürə dəyir. Yox, mənim xətürə dəyir. Sən əgər toyun varsa, Elşad müəllimi sözü deyəsən, Rəvanın toyu səndən də çoxdur da. Əlbəttə. Mən çox sadə bir sual verdim. Hə, çox sadə bir şey. Bax, indi bilməm, Elşad mənim xətrini dəyəcək. Yox, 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 deməyəcək. Amma bu sözü deyim ki, məsələn, Rəvan Qarayev çox, çox bilir. Çox iləgər, çox bəli. Yəni, bu sahənin içini, çölünü, hər şeyini bilən adamdır. Yox, məsələn dediniz deyə, ona görə dedim ki, tutaq ki, o qədər gözəl ifaçılarımız var, Azərbaycan ifaçılarımız çoxdur. Həm də bizdə muğam sənətini, musiqi sənətini, toy sənətini bilən ifaçılarımız daha çoxdur. Yəni, bəzən... Fəxri də repertuarı genişdir. Bəzən ifaçılar var ki, heç, məsələn, deyirlər ki, bir ağzım o deyil, mən estrada ifaçıyım. Adamın estradadan xəbəri yoxdur. Estrada tamam başqa bir şeydir. Yəni, o yox da mən dediyim ifaçılar hamısı toy ifaçılarıdır, gözəl ifaçılarıdır. Tək ki, onların hamısının toyu məndən artıq olsun. Allah talab, mənim də özümə uyğun, bu qardaşların özünə uyğun ruhsun yetirsin. Yoxsa kimdən nə işimiz var?